Mən Rəhmançıq və mən Azər Tufan. bu meyxananı Lotus Ankazverə əsr edirik. Terminal, terminal, terminal xaç atasıdır. Lotudur Sankazver, qanuni çərçivəsində oğrudur Sankazver. Mədliyə məhkum olanlardan odur Sankazver. Sibilə yata gedir, düstal çəkirdi zülməti. Azadlıq Sankaya baha olubdu qiyməti. Tanı bu şəxsiyyəti, özü qazanıbdı hörməti. Görünmez yaradan sağlığın der çaneye çevrilecekti bir an. 1920-ci ildə Zız kəndində olan Qasımov Zavir Pəncəli oğludur Sankazver. Sovet İttifaqında vəziyyət tam gərginidir. Repressiya qurbanların sayı çox sənginidir. Ən dəhşətlisi isə Qışlaq Sibirə sürgünüdür. Bu Sibirdən üzü ağ çıxan budur Sankazver. Terminal, terminal, terminal xaç atasıdır. Lotudur Sankazver, qanunun çərçivəsində oğrudur Sankazver. Mədliyə məhkum olanlardan odur Sankazver. Sibirə yata gedir, düstal çəkirdi zülməti. Azadlığı Sankaya baha olubdu qiyməti. Tanı bu şəxsiyyəti, özü qazanıbdı hörməti. Şəxsəsin xoşbəxt kişidir. Türməyə düşməklə fəxr eləyənlər naşidir. Qalanda bıratmalar onun dilindən eşidir. Sakit həyat sürməyi arzusudur Sankazver. Məhkuma bu şərtlərdir ən əsaslı Sanka demiş. Səbir iradə dözümlük xilaslı Sanka demiş. Oğurluq peşə deyil ehtiraslı Sanka demiş. Sözündə mahiyyətində doğrudur Sankazver. Terminal, terminal, terminal xaç atasıdır. Lotudur Sankazver, qanunun çərçivəsində oğrudur Sankazver. Mədliyə məhkum olanlardan odur Sankazver. Sibirə yata gedir, düstal çəkirdi zülməti. Azadlığı Sankaya baha olubdu qiyməti. Tanı bu şəxsiyyəti, özü qazanıbdı hörməti. Bir zaman dost diyerek o hilegar düşmanına çevrildi Sankazver xəyanətin qurbanına. Səni dostundur kəbir sıxışdırıb vicdanına. Sənə qarşı suiqəsti qurğudur Sankazver. Terminal, terminal, terminal xaç atasıdır. Lotudur Sankazver, qanunun çərçivəsində oğrudur Sankazver. Mədliyə məhkum olanlardan odur Sankazver. Sibirə yata gedir, düstal çəkirdi zülməti. Azadlığı Sankaya baha olubdu qiyməti. Tanı bu şəxsiyyəti, özü qazanıbdı hörməti.
Terminal